Qusar rayonunda hüquq mühafizə orqanları xüsusi nəzarət tədbirləri həyata keçirir. Ötən gün səhər saatlarında polislərə atəş açan mütəşəkkil cinayət qrupunun üzvlərinin axtarışları həyata keçirilir. Rayon ərazisində xüsusi məlumatlandırıcı plakatlar qoyulub. Plakatlarda cinayətkar qrup üzvlərinin axtarışda olması barədə bilgilər yazılıb. Rayonun giriş-çıxışlarında, o cümlədən mərkəzi yollarında isə xüsusi polis postları qurulub. Rayona gələn və rayondan çıxan avtomobillər diqqətlə yoxlanılır. Qusara əlavə hüquq mühafizə orqanları və polis qüvvələri də cəlb olunub, indi rayonda sakitlikdir. Silahlı insident zamanı güllə yarası alan polis əməkdaşlarının vəziyyəti ağır, stabildir. Qusar Mərkəzi Rayon Xəstəxanasından verilən xəbərə görə əməliyyat olunan Mövlud Əliyev və Cəmil Nəsirovun həyatı üçün təhlükə aradan qaldırılıb. Ayağından güllə yarası alan Qusar Rayon Polis Şöbəsinin əməliyyat üzrə rəis müavini Məhəmməd İbrahimov isə ilkin tibbi yardımdan sonra ambulator müalicə üçün evə buraxılıb. Silahlı insident zamanı dünyasını dəyişən polis mayoru Qalib Quliyev Quba rayonunun Çiçi kəndində torpağa tapşırılıb. Onun dəfn mərasimində Daxili İşlər Nazirliyinin nümayəndələri, Şimal bölgəsinin hüquq mühafizə orqanlarının rəhbər şəxsləri, iş yoldaşları və kənd sakinləri iştirak edib. Qeyd edək ki, Qalib Quliyev ailəlidir, 12 və 10 yaşlarında 2 oğlu var. Xatırladaq ki, oktyabrın 16-sında səhər saat 8 radələrində Qusar şəhərində naməlum şəxs, şəhər sakini valyuta dəyişmə məntəqəsində işləyən Sadir Mustafayevə baş nahiyəsindən küt alətlə xəsarət yetirərək üzərində olan 6000 manatı qarət yolu ilə ələ keçirib. İsti izlərlə həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən şəhər sakini Edik Rüstəmov müəyyən edilərək saxlanılıb. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə cinayət yolu ilə əldə edilmiş pulun götürülməsi üçün rayon polis şöbəsinin əməkdaşları saxlanılan şəxsi şəhər kənarındakı meşə zolağına aparıb, bu zaman orada Erik Rüstəmovla cinayətkar əlaqələri olan iki naməlum şəxsin odlu silahdan açdığı atəş nəticəsində polis mayoru Qalib Quliyev həlak olub, digər üç əməkdaş isə müxtəlif dərəcəli xəsarətlər alıb. Əməliyyat tədbirləri ilə silahlı hücumu Qusar şəhər sakinləri Faiq Şahmuradov və Ramiz Rəhimxanovun törətdiyi müəyyən edilib. Ağır cinayət törədərək hadisə yerindən qaçan həmin şəxslərin tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.